Feruda yerli əhali yarasalara qarşı amansız ov təşkil edib. Big Az Oxu Az'a istinadən xəbər verir ki, hökumətin koronavirusun təbii olması barədə mütəmadı olaraq bəyanat verməsinə baxmayaraq, əhali bütün günahları məhz yarasalarda görür. Vəhşi meşələr və faunanın milli xidmətinin əməkdaşları ölkənin şimalında yerləşən Kahmarka bölgəsində 200 yarasanı insanların əlindən xilas ediblər. Xilas edilən heyvanlar həmin yaşayış məntəqəsindən uzaqda yerləşən mağaralardan birində azadlığa buraxılıb. Qeyd etmək lazımdır ki, yarasalar insanlar üçün xeyir verir. Çünki onlar əsasən kənd təsərrüfatı üçün təhlükə törədən həşəratlarla qidalanır.